4 gün müddətində zəfər çalıb şanlı, biz göstərdik nə qadir Azərbaycanlı. Bu yolda şəhid düşən qardaşlara rəhmət, amma ölməyiblər, ürəyimizdə yaşayırlar canlı. Kəşfiyyatçı dostlar var, yazıbdılar dastan, səsi gəlibdi Murov dağı və 25 postan. Azad eləyib Suqovşan və əlavə bir postu, hansı ki şəhid olubdu mübariz o posta. Qazi olub neçə qardaş əziyyətləri itməz, döyüşlərdə gördükləri gözlərindən getməz və onların sayəsində şanlı zəfər çaldıq. Var nə qədər igidlər ki saymaqla bitməz, Abbaslı Sadiq və İsmailov Əhməd, Fətullayev Saleh ilə Həmidli Şöhrət, Kərimov Ümit birdə İbrahimov Mehdi, döyüşlərdə Erməniyə yaşadıblar dəhşət. Var nəsibli Abbas Əli və Xıdırov Orxan, haqqında yazsam əgər olacaq bir dastan. Həm nəsirli Tahir ilə var şirinli Elşən, digər döyüş yoldaşları geriyə qalmaz ondan. Var Lətifov Lətif birdə Cəsarət Abbaslı, sayəsində gör nə qədər düşmən gözü yaşlı. Tək bir ədəf Qarabağ idi, ona da nail olduq. Baxmadıq ki getdiyimiz yol tikanlı daşlı, qoymadıq ki 30 olsun əsarətin yaşı, haqsız olan düşməndir və uduzdular savaşı. Qəlbimizdə inam dildə Allahu Əkbər, bax belə bir orduya da qalibiyyət yaraşır. Qalibiyyət asan yolla qazanılmır amma, bax necə ki aylar öncə qan yuyuldu qanla. Amma vətən hər şeydən öndə durur, necə ki İsminə dək vətən oğlu keçdi şirin canlan. Sayın bəzi şəhidlərin adın hamı bilsin, Təhməzov Cavit və Var Abbasov Ramin, Şindiyev Elməddinlə Kərimov Ülvi, Allah bütün şəhidlərə rəhmət etsin, amin. Verdiyev Natiqi də çıxarmarıq yaddan, vətəni üçün gözün qırpmadan keçibdi canlan. Var Ceyhun Mustafa Zadə dək şəhid dostlar, hələ düşmən haqqında çox danışacaq ondan. Verdiyev Natiqi də çıxarmarıq yaddan, vətəni üçün gözün qırpmadan keçibdi canlan. Var Ceyhun Mustafa Zadə dək şəhid dostlar, hələ düşmən haqqında çox danışacaq.